Allah Teala Hazreti Musa aleyhisselam hakkında danışanda ki Hazreti Musa aleyhisselam ki Misir'den çıkmıştı. Misir'den çıkandan sonra Şüeyb peygamberle rastlaşmıştı ki Kur'an-ı Kerim hemen bu hadiselerden danışır ve hemen o yerde Şüeyb peygamberin kızlarıyla evlenmiş. Kızlarını ki görmüştü, o kızlarından biriyle evlenmişti. Ki hemen o ayelerde Allah Teala hem Kasas suresi sezon qalarsan, sezonsa yəni müəyyən bir şərt olaraq qalmaq 18 ildir, 2 il isə istəsən özün artıra bilərsən. Ki həmin bu hadisələrdən Qəsas surəsində Allah Taala danışanda buyurur ki, elə ki bu müddət qurtardı. Bu müddət qurtarandan sonra Hazreti Musa aleyhisselam öz yoldaşını götürür və Misirə tərəf qayıdır. Misirə tərəf qayıdanda yolda Tur Sina dağından bir od çıxdığını görür. Görür ki, orada bir od var. Və öz ailəsinə buyurur ki, Hz. Musa aleyhisselam, siz burada gözləyin, mən gedib həmən o dağa baxacağam. Buqa'atil mübarəkə minəş şəcərəti ən yə Musa inni ən Allah Rabbul aləmin ki Allah Teala Qəsas surəsinin 30-cu ayəsində buyurur ki, elə ki Musa həmin o dağa tərəf gəldi, həmin o dağdan Hazreti Musaya bir nida olundu ki Allah Teala həmin o yeri vəsf eləyərkən Musa'ya ilk vəhyini eləyir və həmin o ilk vəhyi elədiyi yerə ki, həmin o yerdə öz övliyası olan, öz bəndəsi olan, xalis bəndəsi Hazreti Musa aleyhisselamla danışdığına görə həmin o yerə Allah Teala buyurur ki, bura buqatul mübarəkədir, yəni bərəkətli bir ərazidir, bərəkətli bir yerdir. Ki həmin o yeri bərəkətli adlandırır. Halbuki həmin o yerin bərəkəti sırf bundan ibarət idi ki, orada Allah Teala Həzrəti Musa aleyhisselamla danışmışdı. Yəni Həzrəti Musa ilə danışdığı yerə أتاها نودي يا موسى إني أنا ربك فخلع أنا عليك إنك بالواد المقدس طوى buyurur ki elə ki Musa yaxınlaşdı həmin o Musa aleyhisselama nida olundu ki ey Musa إني أنا ربك həqiqətən mən sənin Rəbbünəm ki Allah Teala Hazreti Musa'ya buyurur ki mən sənin Rəbbünəm فخلع أنا عليك İnneke bil vadil müqaddesi tuva. Öz nəleyinlər və öz sarıqlarını çıxar. Çünki sən müqəddəs müqəddəsliyi də sırf bundan ibarətdir ki, orada Allah Teala Hazreti Musa aleyhisselamla danışır. Yəni oranın başqa bir müqəddəsliyi yoxdur. Orada dağ və daşdan ibarət idi.
O ki, indi də müəyyən bir şəxslər çıxır və deyir ki, hə, filan yerə gedəndə, filan qəbri ziyarət eləyəndə, ya Peyğəmbərin qəbrini, ya imamın qəbrini, həmin o yer dağ və daşdan ibarətdir, heç nədir, o daşdan nəsə istəyirsiniz, o daşı müqəddəs bilirsiniz, bu özü şirkdir, nəuzu billah ki, bu cür nə sözlər deyirlər. Həmin o şəxslər Qurani kərimin məntiqi ilə, əgər həmin o məntiqləri ki var, həmin o məntiq, Qurani kərimin məntiqi ilə uzlaşırsalar, görərlər ki, heç biri uyğun deyil. Çünki onların məntiqi ilə həmin o Tuva məkanı ki, Həzrəti Musa aleyhissalam ilə Allah Taalanın danışdığı həmin o Tur Sina dağında yerləşir, həmin orada nə var ki, Allah Taala bir dənə Həzrəti Musa aleyhissalam ilə danışır deyə oranın müqəddəs deyir. İndi bunların əgər məntiqi ilə getirsək, orada müqəddəs demək əslində şirk olur. Halbuki görürük ki, Allah Taala özü oranı müqəddəs adlandırır. Çünki hansısa bir dənə övliya bəndəsi ilə, hansısa bir xalis bir bəndəsi ilə Allah Taala orada danışıb və ona vəhi göndərib. Və vəhi göndərdiyi üçün Allah Taala həmin o yeri müqəddəs bilir. Deyir ki, bura pakdır. Və müqəddəs bilməkdən əlavə, Allah Taala müqəddəs yerlərin müəyyən adabından danışır, müəyyən ədəblərindən danışır. Və Allah Taala Həzrəti Musaya buyurur ki, fəxlə ənə əleyk, nə əleyinlərvi, çarıqlarvi çıxart, çünki sən müqəddəs bir məkandasan. Yəni, müqəddəs məkanın müəyyən bir hörməti var. Hörməti varsa, o hörməti sən saxlamalısan, nə əleyinlə, çarıqla həmin o müqəddəs yerə daxil ola bilmərsən. Daxil olarkən, müqəddəs bir məkana, müqəddəs bir əraziyə daxil olarkən gərək həmin o nələyinlərvi, həmin o çarıqları çıxardasan. Məhcidə çarıqla daxil olmaq olmaz. Hərəmə, imamın, peyğəmbərin, övliyanın hərəminə çarıqla daxil olmazlar ki, həmin o yer ki müqəddəsdir, həmin o yer ki pak bir yerdir, həmin orada gərək həmin o çarıqları da çıxarasan, nələyinlərvi də çıxarasan ki, Allah da Allah özü bunu bizlərə öyrədir ki, Həzrəti Musa aleyhissalama buyurmaqla ki, bura müqəddəs bir yerdir və müqəddəs yer olduğuna görə gərək nə əleyinlə. Və ona vəhy elədiyi bir yer əslində müqəddəs və mübarək, bərəkətli bir yerdir. Və həmin o yerə müəyyən hörmətləri var. O hörmətlərdən də biri budur ki, ora gərək nələyinlə, çarıqla daxil olmayasan. Ki, burada Allah Taala bir dənə yeri də həmin o yeri bərəkətli və müqəddəs adlandırdı.